Siyazat əhalisindən olan bir insan kimi, mərkəzləşdirilmiş kitabxana sisteminin direktoru kimi. O qədər sevinirəm ki, yəni Allah bizim prezidentimizə can sağlığı versin, Allah ona uzun ömür versin. O bütün anaların, bacıların, bütün ataların, necə deyərlər, məhəbbətini qazanan bir insandır. O bizi bu bəladan qurtardı, o erməniləri, necə deyərlər, məhv elədi, ləğv elədi, rüsvay oldu erlənilər. Bir yumruq kimi o bizi birləşdirdi, biz o qədər sevinirik ki, yəni bizim prezidentimiz çox gözəl, biz fəxr edirik ki, bizim belə gözəl prezidentimiz var. Biz fəxr edirik ki, biz Azərbaycanlıyıq, biz fəxr edirik ki, bizim Qarabağımızı prezidentimiz qaytardı bizə. Bu böyük bir sevincdir, biz bu sevinclə yaşayırıq, biz 3 gündür, 4 gündür bu sevinclə ömür sürürük. Yaşasın Azərbaycan, yaşasın prezidentimiz, yaşasın bütün dünyanın Azərbaycanları. Məhv olsun düşmənimiz. İnşallah prezidentimiz sayəsində düşmənimiz məhv oldu. Yəni bundan artıq bizə sevinç lazım deyil. Biz o çox sevinirik. Yəni çox-çox analar, bacılar, bütün Azərbaycan xalqı sevinir. Siyazən cəmaəti. Siyazən əhalisi 17 şəhid verdi. Siyazən Allah rəhmət eləsin. Gözəl oğlanları şəhid elə oldu. Yəni biz o qədər bunun üçün yəni göz yaşı axıtdıq ki, ancaq şükür Allaha, şəhidlərimizin ruhu şad olsun. Şəhidlərimizin qanı yerdə qalmayacaq. Yəni bunu prezidentimiz də deyir. Allah ona ömür versin, Azərbaycan ordusuna Allah necə edirlər, həmişə bərqərar olsun. Bizə kömək edənlərə, bizə yardım edənlərə də Allah can sağlığı versin. Yəni bizi sevənləri Allah sevsin, düşmənimiz həmişə məğlub olsun.